السلام عليكم ورحمة الله. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد والثناء لله رب العالمين، وصلى الله على أشرف الأنبياء والمرسلين حبيبنا وحبيب إله العالمين أبي القاسم محمد. وعلى أهل بيته الطيبين الطاهرين المعصومين، واللعن الدائم على أعدائهم أجمعين. أما بعد، فقد قال الحكيم في محكم كتابه: أعوذ بالله من الشيطان الرجيم، ولقد كتبنا في الزبور من بعد الذكر أن الأرض يرثها عبادي الصالحون. صدق الله العلي العظيم. Biz hamımız insanlar dünyanın zülmünə dolmağına şahidük. Və dünyaya bir nicat verən, dünyanın həqiqi sahibi dünyaya yiyəlik eləməlidir. Yəni, Allahın özü təyin etdiyi xəlifəsi bəşəriyyətə nicat verməlidir zülümdən, sitəmdən. Və o ağanı, o nicat verici şəxsi gözləmək haqqında Həzrəti Peyğəmbərdən və keçmiş peyğəmbərlərdən hədislər və rəvayətlər var. Bütün ümmətlərdə insaniyyət üçün bir munci və nicat verici şəxs qeyd olunmaqdadır. Hərəsi bir növlə, bir öz tərzində o ağanı gözləməkdədir, o nicat verici şəxsi gözləməkdədir. Kimi çəkilir tənhalığa, yalnız münacat, dua və təklikdə istəyir intizar çəkə, zuhurun gəlişini gözləyə. Bəziləri öz ictimai həyatında işlək vəziyyətdə intizardadır, gözləmək halındadır. Bu gözləməklərin hansı daha əhəmiyyətlidir, hansını Allah Taala seçib, bəyənib? Ümumiyyətlə, bizdən hansı gözləntilər var, yəni gözlənməyimizin hansı növü daha yaxşıdır? İnsan bəziləri ola bilər deyə ki, cəmiyyət günahkar cəmiyyətdir, onlarla oturub durmaq olmur, insanı günaha batırırlar. Ən yaxşısı budur ki, hələ tək olan. Və yaxud biri deyir ki, dostumla, qardaşımla fikir ayrılığındayam, ondansa tənhalıqda zuhuru gözləyim. Amma əsas məsələ ki, bizdən tələb olunur, bizim bir yerdə olmağımızdır. İnsanların, müsəlmanların, munciyi aləmi bəşəriyyəti gözləyənlərin, yəni dünyanı xilas eləyəcək şəxsin zuhurunu gözləyən insanlar hansı formada onu gözləməlidirlər? Biz görürük ki, Allah-u Teala daima insanları bir yerə topluyor. Görürsünüz, cümə namazı üçün cümə surəsində Allah-u Teala buyurur ki, cümə günü nida verildi. Allahın namaz, cümə namazı üçün nida verildi, əzan verildi, çağırış oldu, tələsün Allahı yad eləməyə.
Fəsav ilə zikrillah, deyir, bir namaz qılmağa tələsün. Çünki namaz qılmağa tələsündirsə, yəni zahiri bir əməli önə çəkəcək ki, o namazı zalimlar da qılıblar, Muaviyə qılıb, Həzrət Peyğəmbərin nəslinə vurduğu zərbə, onu qədər vurduğu zərbə İslam'a heç kim vurmuyor. Onlar qılıblar. Ondan sonra onun balası, övladı qılıblar. Bəni Abbas qılıb, Bəni Üməyyə qılıb. İslamın düşmənləri, İslamın yer üzərindən silməyinə. Demək, Allah Tebaraka və Teala'nın sözü ki, buyurur, tələsün Allahı yad eləməyə. Yəni, insanlar bir yerdə, toplum şəkilində Allaha bağlılıq əmələ gəlməlidir insanlarda. Əgər istəyirsən ki, həqiqi intizar cəmiyyəti, Allah zuhuru gözləyən bir cəmiyyət olsun, toplum şəkilində olsun gərək. İnsanlar bir-birinə mehribandır, qardaşdır, dostdur. Buyururlar ki, sən bu qardaşlığı, dostluğu, ictimai əxlaqı qorumağı bacarırsansa, bunu hələ belə ayrılıqda qorumaq daha asandır, buyurur. Buyurur ki, sən tək heç kimlə işləmədən get otur bir qırağda, heç kimlə işin olmasın lazım olanda, hərdən bir görüşəndə bir əlvi sünəvə qoyub salam, ələkə salam deyəsən, bu cür ictimai əxlaqı qorumaq, özü saxlamaq daha asandır. Buyurursan, bu ictimai əxlaqı qorumağı bacarırsansa, get dostunla bir idarədə, idarədə yox, bir təşkilatda ki, orada hər biriniz məsulsuz. Bir idarənin bir rəisi var, o rəis işləri tapşırır sənə, mənə, ona. Hərəmizin öz məsuliyyətimiz var. Heç orada da insan özünün həqiqi, o səbirli, əxlaqlı olmağını aşkara çıxarta bilməz. Çünki bir rəisdir, bir müdirdir, işləri bölüşdürüb, sənə bir iş tapşırıb, mənə bir iş tapşırıb, hərəmiz öz işimizin dağında yox. Amma bələnçinə ictimai məsələlər olanda deyək ki, məsələn, məscid cəmiyyəti. Çünki bu məsciddə və yaxud bir heyətdə, bir təşkilatda insanlar hamısı hələ bu iş əqidə ətrafında yığışıblar və bu əqidə ətrafında yığışdıqları üçün hər biri bu cəmiyyətin üzvü və böyüğü kimi sayılır, xadimi kimi sayılır. Yəni, deyək ki, məscid mühitində demək olmaz ki, biri böyüdür, biri kiçikdir. Burada məsuliyyətin ağır və kiçik və yaxud yüngül olmağı ilə fərq ola bilər. Amma hər biri məsuldur, cavabdehdir, cəmiyyətin, heyətin, dəstənin, təşkilatın salim qalmağında. Bir dənə fikir ayrılığı gəldi, düşsə iki dənə mömin arasına bir böyük təşkilatı içində bu demək deyil ki, yox, bu düzgün hərəkətləmir, mən gidim özümə bir təzə bir heyət, təzə bir dəstə qurum. Təzə bir təşkilat açım, təzə bir məscidin içində ikinci bir məscid heyəti qurum. Hələnçinə parçalanma əmələ gəlir. Yəni, orada insan ictimai əxlaqını saxlaya bilmir. Onun dediyin qəbul eləmirəm, mən deyən olmalıdır. Yavaş-yavaş, balaca-balaca fironlar əmələ gəlir. Cəmiyyətin içində, bir təşkilatı içində, bir heyətin, bir dəstənin içində. Onun dediyinə sənin sözün üst-üstə gəlmir. Deyirsən, yox, mən bələnçinə razı deyiləm, başqa cür fikrim var. Buyurur, əgər doğrudan da sən istəyirsən əxlaqı İmam Zaman ağa istəyən kimi İmam Zaman ağanı gözləyəsən, gəyir bu cəmiyyətdə, bu ilahi cəmiyyətlərdə, məxsusən məscid heyətlərində qardaşınla, dostunla güzəşdiləməyi bacarasın. Hey zərbə vura, sən səbirliyəsən, dözəsən. Hey nəsə bir səhv eləyəsən, dözəsən, səbirliyəsən. Bunu ilə insan inkişaf eləyər. Belə deyir ki, hələ bir dənə səhvdən insan tuta, deyək ki, filan şeyin üçün bələnçin elədik, mən gedim ayrılım, bugündən ona iqtida eləməyim, bugündən onun dəvli möizələrinə gəlməyim, onun söhbətlərinə qulaq asmayım, onun dalında namaz qılmayım.
bu təfriqədir, bu İmam Zaman Ağanın gəlişini gözləmək deyil. Bir nəfər ağa soruşur, özü sual verir və cavabını da özü buyurur. Buyurur ki, bilirsiniz niyə görə İmam Hüseyn əleyhissalatu vəssalam məzlumcasına az qoşundan şəhid oldu? Ondan sonra bu mövzunu araşdırır. Buyurur ki, çünki onun dəstəsində dostları mütəşəkkil, təşkilatlanmış formada hərəkət eləyə bilmirdilər. Hərəsinin öz fikirləri var idi. Biz yadımıza salın, bəzilərimiz ki, baxmısınız, qısaca da olsa o tarixdən, azca da olsa bir təsəvvür yaranıb sözdə Muxtarnamədə. Ki, oradakı Həzrət İmam Hüseyin əleyhissalamın səfiri gəlir Kufəyə, Müslim İbn Əqil əleyhirrəhmə əleyhissalam. O gəlir cəmaati əleyhissalam. Ola gəlir cəmaati bir yerə toplamağa lazımi vaxtında həqiqi tərəfdarlar məlum olur və o bəzi zəif əqidəli tərəfdarlar da orada böyük bir maneə törətirlər, böyük bir müşkil əmələ gətirirlər. Eyni vaxtda, eyni zamanda Müslümin əmri ilə ayağa qalxmamaqları. Bəzilə deyirlər ki, biz Yusufimizi gözləyirik. Bələnçində bu cür gözəl sözlərə oxşayan puç mənalı fikirlər. İmam Zaman ağanın da hələnçi nədir? İnsan gərək gözləyəndə tək çəkilib qırağda evin küncündə gözləməməlidir. Təşkilatlanmış cəmiyyəti içərisində öz əxlaqı, ictimai əxlaqını qoruya-qoruya, mömin qardaşlığından səhvlərini dözə-dözə, ta ki bu ged-gedə gözəlləşsin, bu səhvlərə dözüm, səndə inkişaf əmələ gətirəcək və ged-gedə fikir mübadiləsi əmələ gələcək. Ayələr də bizə bələnçinə buyururlar. Allah təbarək və teala Ali İmran surəsinin axırında buyurur: "Ya əyyuhəlləzinə aminu, isbiru və sabiru və rabitu." İman gətirən şəxslərə müraciətlir buyurur ki, ey iman gətirənlər, səbr eləyin təklikdə və sabiru və bir yerdə səbirli olun. Yəni bu ictimai məsələlərdə gördün ki, bir dənə sənin fikir və uyğun olan iş deyil, amma bir təşkilatdır, bir cəmiyyətdir. İstəyir bir iş görə, bir fikrin qaba irəliyə sürə, bir məclis qura və yaxud bir hansısa bir proqram tökülə, proqram əmələ gətirələr. Burada sən deməyəsən ki, yox, mənim fikrim başqa cürdür, çəkirdi qırağa. O da aləmdə idi bir-birinə. Təşkilat pozuldu, cəmiyyət pozuldu, heyət dağıldı. Getdin özün üçün qırağda bir dənə heyət yaratdın gizlindən ki, buna iqtida eləməyənlər heyəti, buna ədalətini qəbul eləməyənlər heyətidir. Bunlar hamısı şeytanın İslam ümmətinin içərisində, müsəlmanların, möminlərin içərisində apardığı hilələrdir, nəfsin vasitəsi ilə aparır. Xırda-xırda fironlar düzəltir ki, öz fikir və qulaq as başqalarının fikrini qəbul eləməyinə. Bu da intizar cəmiyyətinin formalaşmağa qoymur. İntizar cəmiyyəti həmişə bir olmalıdırlar. Hətta sənin fikrində bu nöqsanlı olsa da, səhv də olsa, fikrin düzgün onu ilə uyğun dögür, özünə bax, öz nəfsinə bax. Bir neçə günü gözlə. Əgər sənin fikrin, sənin əqidin, sənin fikirləşdiyin yol düzgündürsə, olsun da 2-3 gündən sonra məlum olacaq. Ona görə təşkilatı dağıtmaq, cəmiyyəti pozmaq lazım deyil. Həmişə möhkəmlənməsini Həzrəti Musa əleyhissalatu vəssalam görürsüz, Harun qardaşını qoyur Bəni İsrail tayfasının içərisində bir xəlifə kimi Musanın nümayəndəsi kimi qalır. Musa əleyhissalam gedir ilahi dərgaha görüşə. Gələndən sonra görür ki, cəmiyyət hamısı inəyə sitayiş edirlər. Gəlir qardaşının yanına. Niyə görə? Harun, sən niyə görə səbirlədin? Niyə görə dözdün? Niyə görə görə ki, bunlar qızılların yığıb inək düzəltdilər qızıldan və buna sitayiş elədilər, ibadət elədilər? Dinmədin. Deyir, qardaş, saçımdan, saqqalımdan yonub məni
sərzdiniş, məzəmmət eləməginə. Qorxdum ki, Qur'an-ı Kerim sözlərdə Allah Teala təbarək və Teala Harunun əleyhissalamın dilindən buyurur. Buyurur ki, qorxdum deyəsən ki, bəni İsrail tayfasının arasında ayrılıq əmələ gətirdin, təfriqə saldın. Görün təfriqənin nə qədər pis təsiri var ki, Harun kimi peyğəmbər, ilahi övliya razıdır bir müddət insanlar eybi yoxdur. Hələ inəyə baş əysindən sonra görəcəklər ki, bu inəyin axırı nədir? Həqiqət surəti bu inəkdə nə idi? Ondan sonra vurdular başlarına da. Hər şey həqiqət aşkar olundan sonra cəmiyyət dağılmasın deyəni nəyə səbirləyir? Mən görürəm ki, bəzi qardaşlar, bəzi burada namaz barisində nələrsə deyilsə, cümə namazında və yaxud müxtəlif fərdi namazlarımızda deyiləndə tez şübhəyə düşürlər, narahat olmuyor. İki də Allahu Əkbər deyirdik səcdənin arasında, bir də Allahu Əkbər deyib cəmaati içində qəlbində çox vəsvəsəm ilə gətirib, heç bir narahatçılığı yoxdur. Əlhəmdülillah, həm burada bu məsələləri deyən ağıl sahibidir, həm də heç kimdən qorxmur, heç kimin sözünü demir, məsləhətə görə bu məsələləri deyir. Hamız da inşallah ki, zamanın sahibinin gəlişi üçün çalışırıq, vuruşuruq, gözləyirik. Amma bu təşkilat dağılmasın gərək. Cəmiyyətlə gedək. İnşallah ki, Ərbəyini Allah Teala bütün ziyarətləri nəsib eləsin, məxsusən də Ərbəyini. Təşkilatlı formada gedəndə gör nə qədər insana, gör nə qədər uzaqdan gözəl, heybətli görsənir, gözəl, nurani görsənir. Amma tək-tək gedənlər də oldu. Onlar, o tək-tək gedənlər cəmiyyətə qoşulub, oldular dərya. Amma tək qalsaydılar, gəndə elə səs çıxmayacaq idi. Özü özgündə ibadət elədi, ziyarətin elədi. Amma qoşuldu dəryaya, oldu özü də dərya. Oldu özü də o dəryanın bir özvü. Və məlum oldu ki, bu hansı heyətin, hansı cəmiyyətin üzvüdür. İmam Zaman Ağanın zuhurunda hələn şeyin olacaq. Çoxlu mövzular var, mən istəmirəm çox vaxt uzaqlaq. İki dənə hədis hazırlamışdım, əgər Allah Teala inayət eləsə inşallah ya birini ya da qısaca olaraq hər ikisini xidmət üzə ərz eləyərik. İmam Zaman Ağanın zuhurunda dəhlədi. İnsanları, cəmiyyəti çağıracaqlar. Buyurur, Eynə mə təkunu yəti bikumullahu cəmiyyə. Quran ayəsidir, Bəqərə surəsinin 148-ci ayəsidir. Buyurur ki, bu İmam Zaman Ağanın zuhuru dövründədir. Harda olsanız, Allah sizi bir yerə toplayacaq. Bəzilər deyirlər, bu qiyamət ayəsidir. Qiyamətə də aidiyyəti var. Amma qiyamətdən əvvəl Əhl-Beyt əleyhissalam buyurur ki, bu və hum əshabul qaim əleyhissalam salavat edir. Buyurur ki hədisdə İmam Cəfər Sadiq əleyhissalatu vəssalam gecə ilə yataqlarından yoxa çıxan 313 nəfər adam olacaq. Gecə ilə yataqlarından yoxa çıxan, yataqlarında itmiş olan 313 nəfər Əhli Bədr, yəni Bədr döyüşünün əskərlərinin sayı qədər insanlar Məkkədə cəm olacaqlar. Bu ayənin təfsirindədir bu. Ki buyurur, harda olsanız Allah sizi bir yerə toplayacaq. Bu, İmam Zaman Ağanın səhabələrinin, əskərlərinin ilk 313 nəfərinin aid olan ayədir. Bu 313 nəfər hərəsi bir şəhərdəndir. Bu 313 nəfərin hamısı eyni yerdən deyil. Hədisi oxuyuram, çox müfəssəl eləmirəm. İnşallah ki, Allah inayətləsin, nəzərləsin. Bu barədə ümumiyyətlə İmam Zaman Ağanın həm səhabələri barəsində, həm axirət zaman əlamətləri barəsində çoxlu mövzular var. 500 dənə mövzudan artıq mövzu var ancaq İmam Zaman Ağanın haqqında.
Necə dünyaya gəlməsi, ondan sonra nə tərz zuhur eləməsi, zuhurunun dövründə nə hansı hadisələrin baş verməsi, zuhuruna qədər, zuhurundan sonra. Buyurur rəvayətlərə görə, Cabir ibn Abdullah Ənsaridən Əli əleyhissalamdan soruşur ki, bu 313 nəfərin hər biri haradandı, ağa? Həzrəti Əmir Əl-Müminin, ağa bu cür buyurur. Buyurur, onun dördü Məkkədəndir, dördü Mədinədəndir, dördü Beytülmüqəddəsdəndir. Yəni ki, bunlar toplumdur, bu toplantıdır, bu cəmiyyətdir. Cəmiyyətin içindən üçünü, dördünü seçir. Evdə o yatan, evdə ibadətləyən və yaxud təklikdə şeyləyənlərdən gidmir söhbət. İnsanlar tanımalıdır bunları. Ta ki, sonra İmam Zaman ağa bunları hər ölkəyə, hər şəhərə göndərəndə cəmat bunu tanısınlar və bilsinlər ki, doğrudan da ağanın naibi olmaq, ağanın nümayəndəsi olmağa layiqəti var. Bizim də itaət etməyimiz buna vacibdir. Bələnçinə bir şəxsdən olacaq. Dördü Mədinədən, dördü Beytülmüqəddəsdən, yedisi Yəməndən, səkkizi Misirdən, üçü Hələbdən, 12 dənə nəfəri Badiyədən, 3 nəfəri Azərbaycandan, 4 nəfəri Xarəzmidən. İndi saat bəzi şəhərlər əlbəttə ölkələrin adları dəyişilib, amma hələ hədisə əsasən biz bunları ərz edirik. 12 nəfəri Taliqandan, 7 nəfəri Deyləmdən, 3 nəfəri Bəsrədən, 3 nəfəri Rumdan, 7 nəfəri Gürcandan, 7 nəfəri Cilandan, ki, bunların adlarından bəziləri ərəbcə deyilib. 7-si Təbəristandan, 4-ü Xuzistandan, 4-ü Reydən, 12 nəfəri Qumdan, 1-i İsfahandan, 3-ü 13 nəfəri Səbzivardan və ilaxir ki, bunların hamısını deyirlər. Hamısını bir dənə sayır, mən istəmirəm bunlarla vaxtınızı alın. Ta gəlir 27 nəfər, 27 nəfər də 25 nəfər İmam Zaman ağa zuhur eləyəndən sonra Allah bunları diriltəcək. Ağanın duası ilə Allah təbarək və təala bunları qəbirlərdən diriltəcəkdi. Və bəzilərdə peyğəmbərlər də var. İmam Zaman ağanın xidmətində gələn İsa peyğəmbər, İdris peyğəmbər, Xızır peyğəmbər, İlyas əleyhissalam. Bu 4 dənə peyğəmbərdir. Və rəvayət olub ki, Allah təbarək və təala 27 nəfəri İmam Zaman ağaya kömək olmaq üçün həşr eləyəcək, qəbirdən duruxacaq. Onların 15-i Musa peyğəmbərinin əshabındandır. Necə ki, Qur'an-ı Kərimdə Allah təbarək və təala buyurur ki, وَمِنْ قَوْمِ مُوسَى أُمَّتٌ يَهْدُونَ بِالْحَقِّ وَبِهِ يَعْدِلُونَ Musa peyğəmbərinin dəstəsindən, qovumundan ümmət olacaq, dəstə olacaq ki, həqiqi hidayət olmuş olacaqlar. Buyur, o hidayət olmuşları ağanın dövründə diriltəcəklər və bu 15 nəfər onun dəstəsindən 7-si əshab-ı kəhfdən olacaq. Biri Yuşa ibn Nun, Həzrəti Musa peyğəmbərin xəlifəsi, ondan sonra onun canişini Səlman-ı Farisi gələcək, Əbu Zər Qəffari gələcək, Miqdad ibn Əsvəd ikindi gələcək, Malik Əşləri Nəxəyi gələcək bu qədimlərdən. İmam Zaman ağanın xidmətində olmaq üçün. Buyurur, elə ki, İmam Zaman Əccəlallahu Teala Fərəcəhu Şərif zuhur elədi. Bu hədis uzundur, axırın deyirəm inşallah. Ki, bu günləri bunu ərz elədim ki, həm Peyğəmbərimizin mövlud günləridir, mövlud ərəfəsidir. Peyğəmbərin qəlbi şad olsun inşallah. Ki, inşallah bizi də o zümrədə, o İmam Zaman ağanın zuhuru dövründə olan və yaxud ölmüş də olsun, bu hindi ərz eləyəcəyim insanların cərgəsində eləsin inşallah. Buyurur ki, İnnəl qaimə, yəni ki, ağa zuhur eləyən zaman, zuhurdan qabaq, zuhurdan bir neçə müddət qabaq, Ramazan ayının 23-cü gecəsində göydən nida gələcək. Və ağa özü Aşura günü qiyamlayacaq. Fəla yabqa raqidun laqan, oturan duracaq. Duran yerdə olan hərəkətə gələcək. Və
Bu soğutun, bu səsin dalıca gedəcəklər. Ki elan edəcək ki, İmam Zaman zuhur eləyib, gəlin o ağanın ətrafına. Hətta qəbirdə olan müminlərə və yuqalu lil müminin fi qəbri. Qəbirdə olan müminə nida ediləcək. Ya haza qəd zəhərə sahibukə. Sənin zamanəvin sahibi zuhur elədi. Fə in təşa'u ən təlhəqə bihi və in təşa'u ən təqumə fə əqim. Buyurur, istəyirsən ağava zamanənin sahibinə qoşunmağa, buyur, bismillah, qalx ginə. İstəmirsən, qəbrində qalx ginə. İnşallah Allah təbarək və təala zamanənin sahibini qarşılamağa bu cəmiyyətlə, bizim bu nurani məscidimizin heyəti ilə, cəmiyyəti ilə onun qarşılamağa gitməyə bizi hər birimizə ruzu eləsin inşallah. Və o saadətli gündə bir-birimizi təbrik edib, bu günləri yada salıb, ürəkdən qəlbən şad olmağı bizə nəsib eləsin inşallah. Və o ağanın zuhurunu da bir-birimizə təbrik deməyi hər birimizə inayət eləsin, ruzu eləsin, qismət eləsin inşallah. Əuzu billahi minəşşeytanirracim, bismillahirrahmanirrahim. Vəl-əsri innəl insanə ləfi xusr illəl-ləzinə əmənu və əmilussalihəti və təvasav bil-haqqi və təvasav bil-sabr. Əuzu billahi minəşşeytanirracim, bismillahirrahmanirrahim. Elhamdu vəl-thənau lillahi rabbil aləmin. Və sallallahu alə rasulillahil əmin, həbibinə və həbibi ilahil aləmin, Əbil Qasimi Muhammed. وعلى علي أمير المؤمنين وفاطمة الزهرة والحسن والحسين سيد شباب أهل الجنة وعلي بن الحسين ومحمد بن علي وجعفر بن محمد وموسى بن جعفر وعلي بن موسى الرضا ومحمد بن علي وعلي بن محمد والحسن بن علي والحجة القائم المهدي. صلوات الله عليهم أجمعين. أوصيكم ونفسي بتقوى الله. Sizi və özümü ilahi təqvaya riayət eləməyə tövsiyə edirəm. Bugün Rəbiyyül Əvvəl ayının 16-sı, yəni Həzrət Peyğəmbərimizin və Həzrət İmam Cəfər Sadiq əleyhissalatu vəssalamın viladət və doğum gecəsidir. Çox böyük, şərafətli bir gecədir. Həzrət Peyğəmbər Əkrəm sallallahu aleyhi və aleyhi və səlləmin viladəti imamiyyə ravilərinə əsasən ayın 17-sində, Rəbiyyül Əvvəl ayının 17-sində baş verib. Əlbəttə, elə yenə də öz Əhl-i Beyt alimlərinin, ravilərinin buyurduğuna görə 12-si də Həzrət Peyğəmbərimizin viladət günü kimi qeyd olunur. Ona görə də bu 5 günü vəhdət həftəsi, ümmət arasının vəhdəti ümmətdə, vəhdətin möhkəmlənməsi kimi qeyd olunur. Və şahidir bugün də çoxlu mərasimlərə İslam torpaqlarında, İslam məmləkətlərində, hətta çox çətinlik olan yerlərdə belə Həzrəti Peyğəmbər Əkrəm sallallahu aleyhi və aleyhi və səlləmin şərafətli viladətini, mövludunu çox ali dərəcədə qeyd edirlər. Çox ali dərəcədə qeyd edirlər. İndi təsəvvürün ki, hələb ki, təzəlikcə azad olub, orada Peyğəmbərin mövludu qeyd olunur. Və digər müsəlman əraziləri Yəməndə və digər İslam əraziləri ki, daha onlar adi şəkildə, yəni onlar həqiqətən qeyd edirlər. Həzrət Peyğəmbər Əkrəm sallallahu aleyhi və aleyhi və səlləm Məkkə-i Müəzzəmədə dünyaya gəlibdir, cümə günündə səhər tezdənlə. Əlamətləri də eşitmişsiniz və yaxud kitablarda oxumuşsunuz ki, Həzrət Peyğəmbər Əkrəm sallallahu aleyhi və aleyhi və səlləm dünyaya gələndə bəzi əlamətlər baş verdi. Atəşpərəslərin min illə yanan odu sönür bir gecənin içində həmin o gecədə. Bəzi dünyanın zalim paçaqları yuxular görürlər, qorxu yuxular. Atəşpərəslərin Kəsra sarayının 14 dənə sütunu yerə aşır bir gecənin içində. Göl ki var idi, Savə gölü bir gecənin içində yoxa çıxır, quruyur və başqa bir səhrada yenidən göl əmələ gəlir. Rəvayətdə var ki, Peyğəmbər Əkrəm sallallahu aleyhi və aleyhi və səlləmin viladət gecəsində bütün şeytanət aləmi, şeytanlar
İblisin qoşunu təlatümə gəlirlər, bir-birinə dəyirlər, bilmirlər hadisə nədir, amma bunların sıxıntıları çoxalır. Gəlirlər öz rəislərinin yanına, şeytanın yanına, soruşurlar ki, nə hadisə baş verib? Ki, biz bilmirik bu nə olan şeydir. Deyir, mən araşdırıb baxaram. Doğrudan da gəlir, amma heç yerdən xəbər tuta bilmir. İstəyir, Məkkə şəhərinə yaxınlaşsın, görür ki, onu qovdular oradan. Gəlir Həra mağarasının, Həra Nur dağının ətəklərinə gəlir. Orada Həzrəti Cəbrail əleyhissalamı görür və soruşur ki, nə hadisə baş verib ki, biz əl qolumuz bağlanıb, biz hərəkət eləyə bilmir mənim qoşunum. Deyir, bugünləri bəşəriyyətin nicat verəni, peyğəmbərlərin xatəmi Həzrəti Muhammed Mustafa dünyaya gəlir. Bunu eşidən məlun çox narahat olur və ucadan qışqırır. Və sonra soruşur ki, onda mənim ixtiyarım varmı? Yəni, mən onu azdıra biləcəmmi? Cəbrail əleyhissalam buyurur ki, xeyr, onu heç vaxt azdıra bilməyəcəksən. Bəs ümmətində, buyurur ki, bəli, ümmətində sən iş görə biləcəksən, azdıra biləcəksən. O da deyir ki, mənim cələ bu bəsdir. Allah Taalaya sığınırıq onun şərrindən. Allah Taalaya duamız budur ki, onun şərrindən Həzrəti Peyğəmbər Əkrəm sallallahu aleyhi və aleyhi və səlləmi və onun əhlbətini nə qədər sevir, nə qədər onları uca tutub, bizi də günahlardan onları xatir uzaq eləsin inşallah. Və şeytanın şərrindən əmanda saxlasın inşallah. Sabahın əməllərindən savabdır, insan qusl eləsin. Desin ki, Peyğəmbər Mövlud gününün quslunu edirəm, qurbətən iləllah. Qusl eləsin, təmizlənsin, gözəl paltar giyinsin. Rəvayətdə var ki, bir nəfər danışır, ravidir, deyir, mən baxmışam, görmüşüm, Həzrəti İsa Peyğəmbərin mövludu üçün nəsranilər, yəni xristiyanlar və bəzi müsəlmanlar çox böyük təntənəli şəkildə bayram qeyd edirlər. Amma Peyğəmbərlərin əşrəfinə, ən şərafətlisinə, bələnçinə bayram və böyük bir mövlud qeyd eləmirlər. Onun üçün ki, layaqəti var ki, Peyğəmbərimiz üçün böyük və geniş surətdə mövlud və bayram keçirsinlər. Həmçinin bu günlərdə İmam Cəfər Sadiq əleyhissalatu vəssalamın viladət günüdür. İmam Baqir, İmam Zeynül Abidin əleyhissalamdan soruşdular ki, ağa, səndən sonra imam kimdir? İslam ümmətinə rəhbər kim olacaq? Dedi, mənim övladım Muhammed adlı Baqir ləqəbi ilə olan övladım olacaq. O olacaq imam məndən sonra ümmətə. Ondan sonra kim olacaq? Buyurdu ki, Tövratda adı Sadiq ləqəbi ilə gələn mənim övladım Cəfər olacaq imam. Soruşlar, Sadiq niyə görə ki? Axı, siz hamımız imamların hamısı Sadiqdirlər. Buyurdu ki, ağa, bir zaman gələcək bizim nəslimizdən bir nəfər Cəfər çıxacaq. O da imamət iddiası edəcək, amma o yalançı imam olacaq. Ona görə bu Cəfər-i Sadiqdir, olsa Cəfər-i Kazib olacaq. Ona görə bu ağaya məxsus bu adı, bu ləqəbi veriblər. Allah təbarək və teala hər birinin mövludunu bizim mübarək eləsin inşallah. Bir dənə bunu xüsusi qeyd eləmək istəyirəm ki, Peyğəmbərimizin münasibətli, yəni deyək ki, vəfatı və yaxud deyək ki, mövludu hər hansı bir hadisədə münasibət varsa görürsün ki, içində imamlarımızın biri vardır. Yəni bu da onu Peyğəmbərin nübüvvətin imamətlə, yəni Peyğəmbərimizin əhləbeyti ilə çox möhkəm bağlılığını bizə göstərir. İmam Həzrəti Peyğəmbərimizin vəfatı günü İmam Həsən-i Müctəva əleyhissalamın da şəhadət günüdür. Həzrəti Peyğəmbərimizin doğum günüdür, İmam Cəfər Sadiq əleyhissalatu vəssalamın da viladət günüdür. Ona görə də bunları həm tarix bələnçinə dövr eləyib ki, göstərsin zamanədə yaşayan insanlara, ağılla düşünən insanlara ki, Peyğəmbəri imamlardan ayırmaq olmaz. İmamları Peyğəmbərimizdən heç bir fasilə ilə, heç bir növ fasilə və aralamaq mümkün deyil, ayırmaq mümkün deyil. Allah təbarək və teala bütün İslam ümmətini inşallah haqqa hidayət eləsin. Vəhdət ətrafında, birlik dövründə inşallah dövrəsində möhkəm eləsin. Və bu birliklə, bu möhkəmliklə, bu vəhdətlə İmam Zaman ağanın zuhuruna inşallah bizi ağanı qarşılamağa aparsın inşallah. Bəzi bu günlərdə inşallah sabah axşam namazından sonra bunu da qeyd edeyim.
Peyğəmbərimizin mövluduna görə, həm də İmam Sadiq əleyhissalatu, hər ikisinin viladətinə görə məscidimizdə həm mərasim olacaq, məclis olacaq bayram münasibəti ilə, həm də ehsan olacaq. İnşallah dəvət olunursunuz şənbə günü axşam namazlarından sonra. Allah Taala mübarək eləsin, Allah Taala əcr versin. Gəlin də bir tapşırığınız yoxdur yaxıcı. Allah əcr versin, Allah Taala mübarək eləsin Peyğəmbərimizin mövludunu. Ağanın pak və mütəhhər ruhuna Rəsul-i Əkrəm sallallahu aleyhi və aleyhi və səlləmin bizlərdən bu məclisdən razı olması üçün və İmam Sadiq əleyhissalatu vəssalamın da ruhuna sələvat hədiyə edək. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. İnna enzelnahu fi leylatil qadr. Və mə edrake mə leylatul qadr. Leylatul qadr xeyrun min əlfi şəhr. تنزل الملائكة والروح فيها بإذن ربهم من كل أمر سلام هي حتى مطلع الفجر صدق الله العلي العظيم.